Bilirsən, bu icra başçıları rüşvətə görə tutmurlar. Çünki ümumiyyətlə Azərbaycanın dövlət strukturunda rüşvətə görə adam tutmurlar. Mən sizin yazınızı oxudum, deyirsən bunlar qəribə adamdır. Bir icra başçısını bu şeyə görə tuturlar. O eyni şeyi təkrar eləyir öz otağında. Axı bunlar çox yaxşı başa düşür ki, adamı rüşvətə görə tutmayıblar. Yəni o şeyləri ki, bunlar eləyir, yəni Azərbaycanda neçə rayon varsa, hamısının icra başçısı eyni formada, eyni qaydada rüşvət toplayır, korrupsiya prosesində iştirak eləyir. Məsələn, bunun birincisi odur ki, o vaxtilə sözün biri qalsın, birin deyim, vaxtilə Molla Nəsrəddin jurnalında o vaxtı Bakı qlasnısı var idi, Duması deyirdilər də. Bakı qlasnısına seçkilər keçiriləndə Molla Nəsrəddin jurnalı elan vermişdi ki, bu qlasnının üzvü kim ola bilər? Və O özü vaxtda də cavab siyahı varmış. verirdi. O şəxslər ola bilər ki, onun sinni 60'dan yuxarı olsun. İkinci mühüm əlaməti odur ki, deməli rüşvət almaqda mahir olsun. Gözü açıq olsun. Üçüncü keyfiyyəti o olmalı idi ki, aldığı rüşvəti Miravoy Pasredniçlə bölüşməyi bacarsın. Dördüncüsü də oxuyub yazmamaqda daş kimi möhkəm olsun. İndi bizim istər qlaslı seçkilərində o deputat olan şəxslərin və istərsə də vəzifəli rayon icra hakimiyyəti, nə bilim şəhər icra hakimiyyəti və digər vəzifəli şəxslərin böyük əksəriyyəti Mirzə Cəlilin bu qəlibinə uyğun gəlir, bu qəlibinə sığır. Ona görə burada təəccüblü bir şey yoxdur. Yəni tutalım deyək ki, o Neftçalanın qonşuluğunda olan Salyan rayonu qəyəm ayrı metodlarla işləyir. Və yaxud da ki, ölkə Salyanın ərazisində rüşvət deyilən şey yoxdur bəlkə. Bəlkə Salyanın ərazisində ayrılan dövlət vəsaitlərin, ictimai işlər üçün ayrılan dövlət vəsaitləri həmin o icra strukturları tərəfindən basılıb yeyilmir. Ya Salyan olmasın onun böyründəki Əli Bayramlı olsun, Əli Bayramlı olmasın Sabirabad olsun, ya Cəlilabad olsun, ya nə bilim Lənkəran olsun, Keçiçin Quba olsun. Bu bilirsən, burada bu siyasət yuxarıdan müəyyən edilir və o adamlar vaxtilə o icra başçılarının öz kuratorları var idi. Məsələn, deyək Kemaləddin bir 15-i 20-sin Kemaləddin təyin elətdirirdi, bir 10-un 15-in Ziya təyin elətdirirdi, ya belə zad var idi. Hətta onların pulları çatmayanda rüşvətlərin də onların himayədarları verirdi və yerlərə təyin elətdirirdilər. Onların işi də xalqa, millətə, dövlətə qulluq eləmək deyildi. Təyin olunduğu rayonu sökmək idi, talamaq idi, orada insanlara əzab vermək idi və harada 5 manat bir pul yeri var idisə, əlin oranın üzərinə qoymaq idi. Bax, diqqət yetirin, Qənimət bəy. Azərbaycanda regionların sosial-iqtisadi inkişafı üçün 65 milyarddan yuxarı vəsait xərclənib. Təsəvvür edirsinizmi? 65 milyard. Və bu günləri Bakıdan kənar heç bir rayon faktiki olaraq öz büdcəsin, öz daxili vergisi hesabını ödəyə bilmir. İstisnasız olaraq bütün rayonlara dotasiya verilir. Bəs hanı o 65 milyardın nəticəsi? Olmayacaq. Çünki o 65 milyard bütövlükdə regionların sosial-iqtisadi inkişafına xərclənmədi. Hakim ailə tərəfindən, icra başçıları ilə, digər devlet strukturları ilə bir yerdə böyük çoxunluğu hakim aileye gitmek şərtiyle basılıb yeyildi. Ya icra strukturlarının vəzifəsi o mərkəzdən məsələn yol çəkilməsi, rayonun abadlığı, nə bilim hansısa tikinti ilə zadla bağlı işləri rayondakı sahibkarların hesabına gördürüb
o vəsaitin heç başını açmadan onu göndərilən ünvana, amma şəxsi hesablara qaytarmaqdan ibarət olubdur. Yəni, Azərbaycanda fərqli bir idarə üsulu yoxdur ki, deyəsən ki, bu İmişlinin icra başçısı Neftçaladan fərqli işləyir. Neftçalancı tutulubsa, İmişlinçi tutulmayıbsa, bu o demək deyil ki, o təmizdir, aydan arıdır, sudan durudur. Bunlar hamısı qıryazın içərisindədir. Vaxtı ilə mənim, bilirsən, o seçki devrində bir ifadəm var idi. İcra strukturları dizinə qədər, yap qurşağa qədər, İlham Əliyev də xittəyə qədər. Bu korrupsiyanın içərisindədir. Bunlar hamısı bir-biri ilə korrupsiya ortağıdır. Bunların mənəvi prinsiplərinə görə düz adam, vicdanlı adam korrupsiya və rüşvətin hesabatını doğru verən adamdır. Yəni, adamları qiymətləndirəndə bu meyyarlarla qiymətləndirirlər ki, filankəs düz işçidir, o rüşvətin və korrupsiyanın hesabatını düz verir. Bunların o mərkəzləşdirilmiş korrupsiya və rüşvət kassası var. Ora hesabatlar verirlər və çox, çox maraqlıdır ki, o DTX və istintaq orqanları rayonda toplanılan rüşvətin və orada da hansını lazımsa onun təhqiqatını aparır. Amma o rayonun qara kassasında toplananın hara getdiyi və onların da öz prosentini oradan götürüb qalanın hara yolladığın araşdırmırlar, araşdıra da bilməzlər. Gözümüzün qarşısında çox böyük rüşvət faktları var. Azərbaycan Landra Martı ilə bağlı 3 milyardlıq vəsait bu ölkədən çıxarılıb, deməli, onun milyard yarımı yalnız bir saxta şirkət vasitəsilə çıxarılıb və Vergi Nazirliyi də ödəmə qabiliyyətini itirdiyinə görə o saxta şirkəti 31 milyon manat vergi borcundan azad edib, təsəvvür eləyinə ki, belə bir ölkədə icra başçısı siyahı üzrə rüşvət yığmağa görə tutulur. Fakt ortadadır. Şikayət deyirlər, mən öz imzamla baş prokurorluğa o şikayəti etmişəm. Niyə araşdırmırlar? Çünki o korrupsiya bunların həyat tərzidir. Korrupsiya bunların idarəçilik formasıdır. Və kimsə o korrupsiya cızığından içərisində hansısa qaydalara riayət etməyəndə, bəli, o Nizaməddin kimi, bugünkü o İsmail kimi, Buğut kimi adamları tuturlar, yəqin ki, yenə də tutulanlar olacaq. Amma o demək deyil ki, onun yerinə gələn, o Nizaməddinin və yaxud İsmailin əməllərindən nəticə çıxarıb düz işləyəcək. Düzlük bu rejimin altına yazılmayır. Ona görə də bunun nə mərkəzdə, nə yerlərdə, bunun kadrlarından hansısa millətin işinin qabağa getməsinə dəlalət edəcək bir addım yoxdur. Və təsəvvür edin ki, 70 rayonda 70 icra başçısı tutanda rayon yap təşkilatının sədri də onunla bərabər tutulacaq. Çünki bunlar korrupsiya ortağıdırlar. Və bütövlükdə o vaxtı ilə rəhmətlik Sirus Təbrizlinin ki, o sözü var idi. Simasız quldurlar partiyası. İndi bu həmin o tutulan icra başçıları ilə bir yerdə bu yaxın rayon təşkilatlarının tutulması həmin sözü bir daha təsdiq edir. Və tutulmayanlar o demək deyil ki, onlar təmizdirlər. Sabah onlar tutulsa, eyni mənzərəni biz orada da görəcəyik. Yap bütövlükdə çirkabın içərisindədir. Və ölkəni idarə edən hakim partiya çirkabın içərisində olanda o bütün ölkəni də həmin çirkaba batırır.